günleri söz verdik ki, canlı ifalarla ruhunuzu oxşayacağıq. Gözəl ifalar təqdim olunacaq verilişimizdə. Onun için gözünüz birə-bir də olsun. İlk qonağımızı dəvət etmək istəyirik. İlk qonağımızın Səndim oğlunun da o qədər böyük istedadı var. Səndim, mən bilmirdim şəxsən. Yox, mən eşitmişdim. Yəni, eşitmişdim nə var? Eşitmişdim ki, oğlunun gözəl istedadı var, gözəl səsi var, amma dinləməmişdim heç vaxt. Bu yaxınlarda efirlərimizin birində dinlədim. Düzdür, papası ilə belə deyim də, aralarındakı fərq çox hiss olunur. Çünki o xarici mahlara daha çox üstünlük verir. Amma xarici mahnının təqdimatı da çox maraqlıydı. Eldəniz Məhmədovdan söhbət gedir, daha doğrusu oğlundan. Amma bugünləri oğlu yanında deyil, tək gəlib. Hər vaxtın xeyir olsun, xoş gəlmişsən. Xeyir, xoş gəlmişsən. Salam, salam. Hər vaxtınız xeyir olsun. Keçmiş bayramlarınız da mübarək olsun. Təşəkkür edirik. Salamlayıram sizləri, musiqiçilərimi salamlayıram. Tamaşaçılarımızı salamlayırıq. Biraz belə imicdə, giyim tərzində fərqlilik görürəm, Eldəniz. Bildim ki, siz ağ giyinəsiniz, mən ağ giyinəm. Amma çox qəşək görünür, maşallah olsun. Sağ olun, sağ olun. Danışacaq az sonra, yeri gəlmişkən oğlunu buradan salamlayırıq. Adı nə idi? Kamran. Kamran, buradan salamlayırıq. Növbəti verilişdə sənsiz onu dəvət edəcəyik. Çünki doğrudan da sözün əsr mənasında çox istedadlı gənclər sırasındadır. Mən istəyirəm, verilişimizdə də o istedadını göstərsin. Niyə atası bu qədər dəstək olmur, bilmirəm. Bu haqda az sonra danışarıq. Növbəti qonağımızı dəvət etmək istəyirik. Növbəti qonağımız da hər zaman sənəti ilə, səsi ilə, ifaları ilə fərqlənən bir insandır. Söhbət təbii ki, Rövşən Əzizdən gedir. Rövşən bəy, hər vaxtınız xeyir olsun. Mən də sizi salamlayıram, Eldəniz qardaşımı, dəyərli sənətkar qardaşımı salamlayıram və burada yerləşən musiqiçilərimizi və bizi izləyən bütün xalqımızı, tamaşaçılarımızı bu bahar bayramımızda yazın gəlişir münasibəti ilə hamımızı ürəkdən təbrik edirəm. İnşallah həmişə xalqımızın üzü gülsün, gözəl günlər, musiqili günlər, nəsibimiz olsun inşallah. İnşallah, amin. Amma gözəl ifalar dinləyək sizdən. Bugünlərə az danışıb çox ifa dinləyəcəyik sizdən. Əslində, mən duel deyirəm, sonra deyirəm, bizdə duel deyil, bizdə duetdir. Amma mən bugünləri istəyirəm sizin aranızda musiqi savaşı olsun. Duetlə başlayır, duelə başlayır. Yaxşı mənasıdır. Doğrudan da mən istəyirəm bugünləri tamaşaçılarımız sizin gözəl ifalarınızla ruhlarını qidalandırsınlar. İnşallah da Eldəniz qardaşım, görək nə? Buyur, sən başda asıl. Rövşən bəy, gəlin sizdən başlayın. Hər asıl sənə idi sənə. Estağfurullah. Toylarda da. Allah canım, sağ olun. Toylarda da yoxdur çoxdandı. Bilirəm ki, darıxmısınız canlı ifalar üçün. Buyurun. Bahçamıza geldi bahar, yaşlı xalq sərdi bahar. Gəl dedi, gəlmədin yar, gəlmədin yar. Bahçamıza geldi bahar, yaşlı xalq sərdi bahar. Gəl dedi, gəlmədin yar, gəlmədin yar. Məni yada sal sana yar, ürəyi sana Ceyran sen
Hüşyar olan heç bir vefa dindara inanmaz. Hüşyar olan heç bir vefa dindara inanmaz. Öz əhdinə sadık gözən əğyana inanmaz. Oğlanda inan, qızda vəfa olmasa idi. Oğlanda inan, qızda vəfa olmasa idi. Gül bülbülə, bülbüldəki gülzara inanmaz. İllər uzunum, bir gözəlin xəstəsiyəm mən. İllər uzunum, bir gözəlin xəstəsiyəm mən. Dərd çəkməyən, əlbəttə ki, bimarə inanmaz. O nazlı rəhiyyəyim, eytiban etmir mənə əsna. İnsan deyir ol kəski, insan deyir ol kəski. İnsan deyir ol kəski, sənətkarə inanma. Çattı
duysan oyaldı. Şükür kendimizi gezip gelmişe. Uşaklığım göz önümde dayandı. Dağlar gözümle süzüp gelmişem. Her dağılmış yurdu gör bağladım, gör bağladım, gör bağladım. Her dağılmış yurdu I'm not afraid to die.
dövətim, son məhəbbətim. Təşəkkür edirik Eldəniz, çox sağ ol, gözəli ifa üçün maşallah, da ondan da çox təsirliydim. Hər zaman var olasan, amma bir şey mənə çox Allah maraqlı deyə. İndi bunlardan danışırıq. Keçən dəfə o Gülbalanın səsini eşitdim. İnan, çox təəccübləndim. Amma bu haqda efirlərdə az danışmışsan, daha sonra mən əslində mənim yanımda elə istedadlı bir qohumum olsaydı, mən dərhal çox maraqlı bir duet eləyərdim fərqlənmək üçün, proyekt edərdim. Nədənsə etməmişsən? Ümumiyyətlə, Kamranla çox çıxmışıq efirlərə, çox olub işlərimiz. Kamran, bəlkə siz birinci səfərdir görürdünüz. Yəni, mən ilk dəfədir dinləyirdim, ilk dəfədir görürdüm, çox istedadlı, inanılmaz dərəcədə. Kamran, ümumiyyətlə, çox düz deyir, siz istedadlıdır, sağ olsun, Allah bütün balaları saxlasın. Röşən də balası yaxşı istedadlı, o da oxuyandı. Allah saxlasın. Gələcək daha da parlaq olsun. Kamran balacalığından müsabiqələr qalibiyyəti, qalib olub. Bu yaxınlarda da beynəlxalq müsabiqədə, Ukraynada keçirilən beynəlxalq müsabiqənin qalibi olub. Maşallah. Bəs yaxşı, çox istedadlı bir övladını niyə önə çəkmək istəməmsən, proyekt hazırlamı? Yeri gəlmişkən, Röşən, sizə də ayırdır bu fəal. Həmişə var da, oxumaq durur. Təhsili yenə də musiqi ilə bağlıdır, yoxsa? Xeyr, yox. Ada da oxuyur Kamran. Ada Universitetində oxuyur, beynəlxalq münasibətlərdə oxuyur. Yəni, oxumaq təmir durur da, həmişə o istədiyi vaxtda oxuya bilər. Amma əsas yönəltmişik təhsilinə. Amma yenə də oxuyur. Yəni, o müsabıqələr oldu, gedir. İndi Kamrana Çernogoriyadan bir təklif gəlib, orada solo konsert vermək üçün. Oy, maşallah, maşallah. Atıya təklif gəlmir, illərlə əziyyət gəlir. Pandemiya düşüb biraz ortaya, ona görə biraz hələ qalıb. İnşallah düzələcək o da. Amma öz istəyi nədir, çox maraqlıdır? Öz istəyi oxumaqdır. Amma mən istəmirəm belə, yəni, amma təhsillə daha da xalqa, millətə, dövlətimizə xeyir verər, nəinki ifa ilə. Yəni, Kamran 7 il skripka qutarıb, skripka məktəbin qutarıb, 2 il Rahab Babayevdən dərs alıb, skripkada da Gülnarə müəllimədən. Sonra, nə bilim, piyanina çala bilir, skripka çalır, akustik kitara çalır, elektro kitara çalır, nə bilim, hər şeydir. Özü də mahnı yazır. Özü də mahnı yazır. İki dənə mahnısı var. İki dənə mahnı yazıb, özü tam hazır variantda oxuyur. Aranjman da hamısını özü edir. Maşallah, maşallah. Skripka özü çalır, kitara özü. Alt yapını bilir başqası edir. Özün ama yürəyi bu tərəfədə, amma deyirəm, bu tərəfə yox, o tərəfə get. Yenə ata seçmi. Bu tərəfə yox, o tərəf bizə vacibdir. Amma maşallah olsun, siz doğrudan sözün əsr mənasında sözünüzü demiş ifaçılarsız, sənətkarlarsız. Bu günləri əslində sizin dəstəyiniz övladlarınız üçün çox önəmlidir. Yəni, siz bu günləri onlara dəstək olmuşsunuz. Deyirsiniz, təbii ki, amma dövlətimizə sizin ifalarınız da çox önəmlidir. Yəni, siz bizi bütün dünyaya muğamımızla tanıdırsınız. Bizi ucalara qaldırırsınız. Bayraqlarımızı hər zaman ucalarda tutursunuz. Təbii ki, bu sənətinizlə, bu ifalarınızla. Onun üçün övladlarınıza qarşı gəlməyin. Qoy onların ürəyində, arzusunda nə varsa onu etsin. Amma, Rövşən, mən bilmirdim sizin də övladınız sənəti sevəndir. Sən bugün heç nə bilmirsən. Mən deyəcəm, mən yatmışam fil qulağında. Allah bütün balaları saxlasın. Amin. Eldəniz qardaşımın o gözəl balası, Kamran balamızı da Allah saxlasın. Bizdə də, mən də istəyirəm ki, təhsili ilə, yəni təhsili olsun. Bax, təhsil deyirsiniz, sizin valideynləriniz siz seçim edəndə necə qarşılamışdı sizin seçiminizi? Bizim dövrümüzə belə deyildi. Nə olub ki, indi bizə? Yox, bizim dövrümüzə belə deyildi. Biz elə, yəni düzdə uşaqlarımız da indi də balaca vaxtlarından oxuyurlar. Amma indi dünyaya çıxış potensialı daha çoxdur axı. Yəni, Kamran, yenə deyirəm, məsələn, gedib Azərbaycanı, məsələn, hansısa bir dövlətdə təmsil eləsə, səfir kimi olsa, nəyi pisdir? Pisdir? Təbii. Yenə də deyirsək ki, yox ki, yox da. İndi, yəni, yox, təhsil alır da, savadlıdır. Musiqi canında, qanındadır. Nazirlər var ki, oxuyurlar. Məsələn, Bill Clinton saksafonist idi. Yəni, prezident oldu, o saksafonunu da çalırdı da həməşə. Nə də var, nə...
Başka bu yani o işi ile meşgul olsun o da gelir. Bazı sahədə olsalar da yani ki musiqi onlar için çok yaxşıdır. Yani ki musiqi onsuz da qanlarındadır. Ama elbette ki birinci bizə təhsil lazımdır vətənimizə, dövlətimizə təhsil edir. İndi inşallah Allah bütün balaların o bəxtin gözəl eləsin, tarihlərin gözəl eləsin. Biz de sizler de olan biz Allah size kismet eləsin inşallah. Allah kismet eləsin inşallah. Teşekkür ederim. Anda görək neyi etsiniz siz? Görək ne olayım? Tabii ki ben bir böyük kimi sizi de çok anlayıram. Ama fikirleşirim ki bu hayata insan bir dəfə gəlirsə, tabii ki sevdiği işle məşğul olmalıdır. Harada özünü rahat hissedirsə, özünü harada görürsə, engel olmayın. Qoy o yolu geçsin. Eğer belə dəyərli sənətkarlarımız valideynlərsə, onlar da sizin yolunuzla devam edəcək. Bizim ümumiyyətlə mən həmişə deyirəm ki, valideyn sözünə qulaq asmasaq, indi başqa yerlərdə idik. Valideyn bizə gəldi, təhsil verdi. Bəli. Valideyn məni, üzr istəyirəm, rayonda döyə-döyə yola salırdılar musiqi məktəbinə ki, ged oxu, ged dərsə. Quran haqqı. Yəni uşağı həvəsin olmayıb yəni. Olub, olub, çox həvəsim olub. Amma ora bura qaçırdım da, ara 10 dənə məktəbdə oxumuşam mən. 10 dənə orta məktəb dəyişmişəm. Göründü nə qədər dost tanış var da ətrafda. Gör nə qədər sinif yoldaşlarım var. Gör hamısında yəni dəcəllik eləyirdim, atam çıxardırdı, başqa məktəbə qoyurdu. Yəni musiqiyə həvəsim çox böyüdü. Amma arada qaçıb gedirdim bilyard oynamağa, gedirdim tenis oynamağa. Yəni getmirdim də musiqiyə birə. Amma maşallah olsun bu günləri. Yəni valideynin təkidi ilə biz gəldik bu səviyyəyə çatdıq. İndi evlada da valideyn nə deyirsə onun xeyrinə deyir, onun ziyanına demir. Bəli. Ki evlat böyüyəndə deməsin ki sən valideyn idin də mənə deyəydin filan şey elə filan şey elə. Düz yol göstərdin. Düz yol göstərdin. Biz istəyirik ki evlatlarımız hamı istəyir ki evlatları yəni yaxşı yoldan keçsin. Bəli, təbii ki. Təşəkkür edirik fikirləriniz üçün. Bizim qısa aramız var. Qısa aradan sonra yenidən sizinlə bərabərik. Sona doğru yaxınlaşırıq. Sonda çox gözəl bir canlı ifalarla, duetinizlə verilişimizi yekunlaşdıraq. Bir daha təşəkkür edirik gəldiyiniz üçün. Biz isə sağollaşırıq ama görüşmə ümidi ilə sağollaşırıq. Görək sabahki gündə bizi nələr gözləyir. Ölsem
başka bir dünya kuramam. Artık bundan sonra sensiz olamam. Kendime başka bir dünya kuramam. Olur mu bu aşkı sensiz yaşama? Canımda geceli senden vazgeçme. Sen ben yaram.
qol qanadım sandı qol qanadım yanıma düştü ya. Gəl yada salma dilimə her günah mende.